Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Qazax rayonunun işğalda olan kəndləri, eləcə də Ermənistanın Berkaber, Voskipar kəndinin ekskluziv görüntüləri paylaşılıb. Bu kəndlərdən danışanda ya arxiv kadrlardan, ya da xəritələrdən istifadə etmişik. Bu dəfə isə o kəndlərdən görüntülər lentə alınıb. Əlavə edək ki, Qazaxın işğalda olan bütün kəndlərini çəkmək mümkün deyil. Səbəb isə üç kəndimiz eksklavdır. Onlar bizdən erməni kəndləri ayırır, başqa dörd kəndimiz isə işğal edilib. İşğalda olan Qızılhacılı Ermənistanın Berkaber kəndi ilə sərhəddir. İTV Xəbərin əməkdaşları Ermənistanın İcevan-Tbilisi magistralına yaxın ərazidə də olublar. Bu, Ermənistanın Gürcistana yeganə quru yoludur. Yolun tam yanında işğalda olan kəndlərimiz aşağı Əskipara və Bağanis ayrım yerləşir. Bu ərazidən isə Ermənistanın Voskepar kəndi lentə alınıb. Nikol Paşinyan Ermənistanda növbədən kənar parlament seçkilərini hazırlaşır. Bu haqda Ermənistan mediasında məlumat yayılıb. Başnazirin ölkədə, hökumət dairələrində, parlamentdə xüsusilə də rusiyönümlü şəxsləri vəzifələrdən kənarlaşdırmaq istədiyi, özünə sadiq hesab etdiyi insanları həmin vəzifələrə təyin etməyə çalışdığı qeyd edilir. Seçkilər vaxtı Ermənistanın ikinci prezidenti Robert Köçəryanın şəxsən, yaxud da komandası ilə iştirak edə biləcəyinə dair iddialar yayılıb. Onun hazırki proseslərlə bağlı mövqeyinin dəqiq bilinmədiyi, ancaq Paşinyan hökumətinə qalib gələ biləcək yeganə müxalifət nümayəndəsi olduğu qeyd edilir. Erməni siyasətçilər ölkənin təhlükə altında olduğunu, hazırki hakimiyyətin Robert Köçəryan və dəstəkçilərindən ehtiyat etdiyini deyirlər. Əlavə edək ki, Robert Köçəryanın oğlu Levon Köçəryan hazırda Ermənistan parlamentinin müxalifətçi deputatlarından biridir.